Süleymanzade. Mikrofon haradadır? Burada var mikrofon. Buyurun. Mikrofonu götürün. Müsrilərin mikrofonuna dəyməyin. Buyur. İlk öncə Namikman, başta siz olmaqla dəyərli sənətçilərimi salamlayıram. Xoşovqat ansamını salamlayıram. Ekran qarşısında yerləşən tamaşaçıları salamlayıram. Mənim destan hər bir kəsə özlərini təşəkkürlərimi bildirirəm. Çox sağ olun Namikman, var olun ki, biz gənclər dəstək olursunuz. Minnətdaram. Türkün bayrağını oxuyacağım inşallah. Təşəkkür, təşəkkür, təşəkkür. Bir sən kimindir, musiqisi kimindir, sözləri kimindir? Sözləri Əhməd Cavaddın. Sözləri, yandır mikrofonu. Sözləri Əhməd Cavaddın, musiqisi Zirhacı Beyvandır. Ay, sağ ol, halal olsun, belə. Geçək doğulmuşsan, uğurlar. Əsas odur ki, gebu bayağı mahallara biz tutmuşsan, bir əsərdir.